Sovetskidə sahəsi kiçik olan evlərin sahiblərinə kompensasiya verilməsi qaydasına yenidən baxılacaq. Bunu jurnalistlərə açıqlamasında Başnazirin müavini Abid Şərifov deyib, onun sözlərinə görə bu cür evlərin sayı kifayət qədərdir və hazırda hökumət bu məsələnin həllini müzakirə edir. Buna vaxt lazımdır. Bu balaca məsələ deyil. Bir ev deyil, beş ev deyil, 300-dən artıq evdir o görə. Təsəvvür edirsiniz 300-dən artıq ev. 20, 25, 15 kvadrat sahədə. Amma onları kim istəyir gedir, kim istəyir qalır, biz orada toxunmuruq və bütün kommunikasiyalarla təmin olunur. Sözsüz ki, sual var. Bunu da həll olunmasa da.